Fevkalade Hallar Nazirliği'nin 112 kaynak telefon hattına taktırılmış nevler esasında Nazirliğin adiyeti kurumları tarafından kurtulan süperzinde 81'de yangın çıkmış. Büyük mevcut kazası ve kirli halka yönetimine dikkat almak üzere yazan kıyasetli ameliyatlar hayata geçirilip. Görülmüş təcili və təxirə salınmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının qurtarılması təmin edilib. Ümumilikdə ötən su qərzində 3 nəfər, o cümlədən dənizdə batma təhlükəsi ilə üzləşən 1 nəfər xilas olunub.